Salam əziz dostlar, mən Şəhriyar Nadir, xoş gördük. Videonu axıra qədər izləyin, çünki özünüzü görə bilərsiniz. Bu formatı da mütəmadi olaraq davam elətdirəcəm. Odur ki, kanala abunə olun, zəng butonunu açın ki, hər dəfə yeni videolar yüklənən kimi ilk sizin xəbəriniz olsun və özünüzü bu videoda görəsiniz. Bu format nədir? Mən videonu sizlərlə bərabər çəkəcəm, yəni sizin şərhlərlə. Mən YouTube və Facebook səhifəmdə paylaşım eləmişdim ki, nə qədər kasıbsız. Sualı vermişdim və kreativ cavablar gözləmişdim. Ən yaxşılarını aralarından seçmişəm və sizə təqdim eləyirəm. Şərhlərə keçməmişdən öncə sizə bir tövsiyəm var. 30-40% endirimlərdən yararlanmaq istəyirsinizsə, burada link yerləşdirmişəm. Ona daxil olun, bax burada yuxarıda. Ona daxil olun, alış-veriş eləyin. Sonra mənə çox sağ ol desəz də sağ olun, deməsəz də sağ olun. Açıqlamasını isə videonun altında açıqlama bölməsində yerləşdirmişəm. Linki həm də orada yerləşdirmişəm. Promo kodu da orada yerləşdirmişəm. Əgər bu linkdə istədiyiniz malı tapa bilməsəz, bu linkdən giriş eləyib başqa kateqoriyaya keçə bilərsiniz. Əsas odur ki, mənim linkimlə daxil olun. Və bu videonun sualı, nə qədər kasıbsız? Vüsal İsmail yazıb ki, yerdən 10 qəpik tapanda sevincdən ürəyim çırpınır. Siz təsəvvür eləyin kasıblıq səviyyəmi. Nurlan Müslümsoy da yazıb ki, çox kasıb zarafat idi. Həqiqətən bu çox kasıb zarafatdır. Amma ola bilər, zarafat olmaya bilər. Ciddi-ciddi yaza bilər 10 qəpik. Ümumiyyətlə, 10 qəpik nədir? 1 qəpik tapanda belə insanda sevinc hissi olur yəni. Bunun zənginliyə, kasıbçılığa heç bir zadı yoxdur. O qədər kasıbam ki, uşağım oyuncaq əvəzinə... Uşaqlıqdan çalışın, elə eləyin ki, çox oynamasın. Biraz gələcəyə saxlasın. Kemal Cavanşir yazıb ki, bitmiş şampuna bir həftədir su qatıram. Yox, bir qaş qaldı! Bir həftə çoxdur, qardaşım. Cəmaat maksimum 2 gün, 3 gün eləyir. Orada artıq şampu köpüklənməz yəni. Ən azından 72 sabun al. 72 sabun çox faydalıdır, əziz dostlar. Belə 72 sabunla kiməsə girənlik eləmək demirəm, yəni həqiqətən də çinməkdən söhbət getirir, əlümağdan gelir. Çox qəşəng bir sabundur, alın istifadə edin. Mən artıq 10 illərdir, ancaq onu ilə çimirəm, əlimi o ilə yuyuram. 72 çox möhtəşəmdir, amma istifadə qaydası fərqli olanda. Orxan Ziya yazıb ki, bahalı maşınlara baxıb bunun benzinin necə çatdırırlar deyə düşünəcək qədər kasıbam. Qardaş, kasıbsan, sən neyə lazımdır? Varlılar maşınlar nə qədər benzin tökür, istifadə edir. Bəs o əjdahadan niyə bizdə yoxdur? Əziz dostlar, 2 ədəd 19 litrli şirin su hədiyyə olaraq qazanmaq istəyirsinizsə, bu çox sadədir. Zəng vurursunuz Ulduz 50-20-yə, deyirsiniz ki, Şəhriyar Nadirin adından zəng vurmuşam, mənim 2 ədəd 19 litrli hədiyyəmi göndərin, onlar da təbii ki, göndərəcəklər. Videonu saxlayın, zəng vurun və yaxud da videodan sonra zəng vura bilərsiniz. Baxın, mən özüm də evdə bundan istifadə edirəm. Mən özüm istifadə eləmədiyim şeyi tamaşaçılarıma, izləyicilərimə qıymıram. Ümumiyyətlə, pulsuz şeyin ləzzəti ayrı olur. Rüstəm Nağıyev yazıb ki, işdə oturub iş axtaracaq qədər. Amma həqiqətən də bu zarafat deyil, ciddi deyim sizə. Yəni, bu ciddi məsələdir. Bir adam gündəlik gedib gəldiyi iş varsa və ayın axırında oradan maaş alırsa, işdə oturub başqa bir iş axtarırsa, bu böyük bir faciədir. Ay, dur. Samir Manaflı yazıb ki, qəpik qalıqlarını taksi sürücüsünə verməmək üçün kartı tətbiqə bağlayacaq qədər. Bax, ona görə də bir çox sürücülərin zəhləsi gedir kartdan ödənişdən. Amma belə deyək də, zəhləsi getməyə də haqqı yoxdur. Qardaş, orada yazılıb odur, mən kartdan ödəyirəm. Belə bir şey deyim də, ya nağıda keçsinlər. İndi mərhələli şey də bu, hibrid ödəniş sistemi də adamı zad eləyir, adam baş beyni gedir. Bir yerə geysən, nağdsız ödəmək istəyirsən, burada nağd istəyirlər, orada nə bilim, nağdsız, aləm dəyir bir-birinə, adam bilmir pulu nağd saxlasın, kartda saxlasın. Bu nə pilodur? Yağ gətir. Deli mi bu 115 profilindən yazıblar ki, o qədər kasıbam ki, Şəhriyar Nadirin şərhimi şərhlər arasından seçib paylaşacağını acgözlüklə gözləyirəm. Qərdəşimizin xətrinə paylaşdım. Seçdim şərhimi, qardaş. Sən bu həyatda... Çox böyük bir şeyə nail oldum. Öldürəm özümü! Çəkə! Aysel Dadaşova yazıb ki, 44 manat uşaq puluna uşağımı həkimə apardım. Dərmanları 44 manatdan çox olduğu qədər kasıbam demək istəyir. Uşaq pulu alırsınız ki, uşaq pulu verirlər. Verirlərsə, mən də geyim alınmam.
Əvvəllər, əziz dostlar, məsələn biz məktəbdə oxuyanda 90-cı illərdə insanlar kasıb olmaqlarından yəni, əksəriyyət utanırdı, çəkinirdi, heç kəs özünə kasıb demirdi. Zaman o qədər dəyişilib ki, insanlar kasıbçılığından utanmırlar. Hətta bu ilə belə məzələnirlər. Əslində, bu yaxşı bir şeydir. İnsan niyə kompleksə düşməlidir ki? Pul yoxdursa, mən kompleksə düşüm. Bir çoxumuzda var bu kompleks. Bəziləri də sırf bahalı telefonları kənardakılara zəngin görünmək üçün alırlar. Amma lazım deyil. Məsələn, mən getdim, telefon aldım. Bu mənə lazımdır. Mən bu ilə video çəkirəm, mən bu ilə paylaşımlar edirəm, sosial şəbəkələri idarə edirəm, bu mənə çox lazımdır. Amma sən WhatsApp-dan bir də zəngdən istifadə edəcəksənsə, bir də Instagram-a gedəcəksən arada bir dəfə, nə TikTok-a filan. Sən gedib niyə 2000, 3000 bir telefona pul verəsən axı? Tural Fərəcli yazıb ki, Miami-dəki bağ evimdə 4-cü mərtəbədəki mətbəximə qara ikra almaq üçün Bakıya uçmağa hazırlaşan şəxsi təyyarəmə polnu bak benzin vura bilməyəcək qədər. Qarası, kasıb deyirsən ki, bu artıq qudurğanlıqdır. Polnu bak niyə vurursan ki? 10 manatlıq vur. Dilqən Məmməd Cəfərli yazıb ki, realda 5 qəpiyi bəyənməyib ƏDV-dən 3 qəpiyi güdəcək qədər. Amma doğrudan bu həqiqətdir ya. Biz 5 qəpiyi bəyənmirik. Amma ƏDV-dən 5 qəpiyi, 10 qəpiyi görməmiş kimi şaq vururuq. Nə bilim, təcbək filan. Bu, kasıblıq deyil. Bu artıq biraz şüursuzluqdur. İncimin, mən özüm onun içinə daxiləm. Amma biz marketdə qəpik xərcləyəndə, bilməyən fikir vermişsiniz yoxsa yox, elə bilirik ki, heç nə xərcləmədik. Kağız pul xərcləyəndə fikirləşirik ki, pul getdi. Vüqar İsayev yazıb ki, nar təmizləyəndə bir dənəsi divanın altına düşmüşdü, 2 gün fənərlə axtardım, tapmadım. O artıq nar deyil, qardaş. O artıq nar şərabdır. Yəqin ki, şeyə görə axtarmışsan, yerdə zibil qalmasın deyə. Yəni, yemək üçün axtarmışsansa, qənaət üçün axtarmışsansa, sən, qardaş, kasıb deyilsən. Sən təmiz yoxsunsan. Əhmədov Mileronis. Mileronis? Yazıb ki, o qədər kasıbam ki, 2500 manat maaş alıram, ayın axırı mamadan pul dilənirəm ki, mama maaşla verərəm. Hamı bildi ki, Əhmədov 2500 manat maaş alır. Subaysansa 2500 manatı necə yiyib dağıdırsan, qardaş? Necə yiyib dağıdırsan ki, ayın axırında, daha doğrusu ayın ortasında mamadan borc istəyirsən, pul dilənirsən. Bəs o əlindəki nədir? Şəxsi, mənə baxayım, yapışı bəlmə. Mən onu qopardaram. Orxan Bektaş yazıb ki, köynəklərimin yaşı Instagramın yaşından çoxdur. Əslində, bu yaxşı bir şeydir. Mənim də uzun illərdir təzə qalmış köynəyim var. Mən onu geyinirəm. Mən onu niyə tullayım ki, tap təzə qalıb, səliqəliyəm, yəni nə cırılıb, nə bir şey, nə rəngi gedib. Mən onu, hətta bir köynəyim var, uzun qol köynəyim. Təxminən 7 ildir məndədir. Gerisə çox səliqəli adam olasan, mənim kimi. Ay, dur. Nicat Kərim yazıb ki, iPhone 15 alıb işə 40 qəpiyli avtobusla gedəcək qədər. 40 qəpiyli avtobusda iPhone 15 daha lüks görsənir. Hə, orada çox adam görür axı. Ümumiyyətlə, mən iPhone-a telefon kimi baxmıram. Kimin xətrinə deyir deyilsin. iPhone telefon deyil. Sadəcə pul qopartmaq üçün yaradılmış bir markadır. Əvvəl-əvvələn yaxşı idi, amma indi nə bilim hə. Biri çıxır, biri biraz ondan 1 santi böyük olur. Aa, təzə iPhone çıxdı. Cavid Karabin yazıb ki, manatlıq çay alıb qəndqabıda qalan qəndləri cibə atacaq qədər. Cavid, bu kasıblıqdır. Bu oğurluqdur, qardaş. Bu oğurluqdur. Oğurluq eləmə. Sən cəmadın qəndini oğuruyursansa, yas yerində götürə bilərsən. Çünki ehsandır. Orada durub sən. Amma kafedə, çayxanada qənd əkişdirmək, qardaş. Oğurluq sayılır. Sən söhbətini elə, hə? İlkin Zülfüqarlı, ilkin tanışsı yəqin ki, yazıb ki, internetin pulunu ödəyə bilməyəcək qə. İnternet kəsilib, ardın yaza bilməyib. Amma sən bunu nətər paylaşdın, qaqa? Diləşək də, nətər paylaşdın. Winter Season 38 yazıb ki, manatlıq taksi sürücüsünün dinlədiyi müğənnini tanımadığım qədər kasıbam. O müğənnini tanımırsızsa, daha da kasıbsız yəni, anlamadım. Aşağıda girin, yazın. Omar Az yazıb ki, hər dəfə lotoda pul utduğumu xəyal edib, xəyallara dalıb, amma loto ala bilməyəcək qədər kasıbam. Sən elə xəyal elə, xəyallarda ut o ən yaxşısıdır. Yalansa fransız ki, ilan vursun dilindən.
Rüfət Abbasov yazıb ki, yoğurtun ağzını açanda kağızın yalamaq. Bu elə bir hissiyatdır ki, bunu kasıbçılıqla bir əlaqəsi yoxdur. Bunu məncə zənginlər də eləyir, orta... Yəni, zənginlər indi yalamır. Onların xidmətçiləri, qulluqçuları yoğurdu açırlar belə. İndi market yoğurdu yiyirlərsə təbii ki, qoyurlar qaba, onlar qaşıqla yiyirlər. Orta bab da belə deyək, bazarlığı özləri eləyənlər, qulluqçusu olmayan pullular. Onlar, məsələn, onlar da açanda ola bilməz ki, yalama. Niyə yalama olsun ki? Nə var ki orada? Mən də yalıyıram. Milyonlarla pulum var, amma açıram, yalıyıram. Bir çox error verdi, milyonlarla pul. Pərviz Əkbər yazıb ki, emosional ehtiyacın bir karta olan borcumun bağlanmasıdır. Emosional ehtiyacı bilirsiniz də, 3000 manatlıq telefon zad məsələsi. İnternetdə axtarış verirsiniz, görəcəksiniz. Nəysə, onu çox girişmək istəmirəm bu mövzuya. Vaxtım yoxdur çünki. Hə, emosional... Bir karta olan borcumu bağlı. Bir karta olan borcu nə qədər? 15-di, 20-di, gəl verim sənə, Pərviz. Zərafət eləmək. Borcum yoxdur sənə. Nazim Əhmədli yazıb ki, evlənə bilməyəcək qədər. Deməli, deyirsən, evlənmək istəyirsən? Ay, xətəkar. Nazim Əhmədli mənim Facebook dostumdur. Deməli, adamın soğan biznesi var. Bu, qaqaş neçə vaxtı evlənə bilmir də, evlənə bilmir. Gəlin, bu qardaşın profilinə subay qızlar yazsınlar. Nazim bəyə pullu qaynata lazımdır, onun biznesini dirçəlmək üçün. Yazın ona, Nazim Əhmədli adlı yazılı burada. Yazın subay qızlar profilinə, girin, baxın, təbii bəyənsəz. Gəlin, biraz şey eləyək də, Zaur Baxşəliyevli eləyək, evləndirək gəncləri. Fəridə Vəliyeva yazıb ki, lotereyada pul udmaq istəyib, lotereya ala bilməyəcək qədər. Azər lotereya, gör bunu bir bilet hədiyyə et. Sən hamısından yaxşı neynə? Baxın, sizə bir şey deyim. Yaxın zamanda mükafatlı müsabiqələr olacaq. Da demirəm, mənim YouTube kanalıma abunə olun. O anonsu anidən paylaşacağım. Kim gördü, o da qazanacaq. Özü də az məbləq olmayacaq. Gözünüz mənim kanalımda olsun. Bak, kanala abunə olun, dostlarınıza göndərin. Bu abunə sayı 130 min olanda, 130 min olan kimi o müsabiqəni elan edəcəm. Çox yaxında bunu 130 min eləmək olar. Kanala abunə deyilsinizsə, abunə olun. Hər bir abunə sayı önəmlidir 130 minə qalxmaq üçün. Dostlarınıza göndərin, onlar da abunə olsunlar. Çünki 130 min olan kimi bir müsabiqə eləyəcəm canlı yayımda və siz həmin müsabiqədən yaxşı pullar qazana biləcəksiniz. Kişi sözü verirəm sizə. Minimum 50 manat. Maksimumu demirəm. Maksimum qalsın biraz. Gözünüz kanalda olsun, kanala abunə olun. Çünki həmin videonu qaçırsanız, o pulu da qaçırmış olacaqsınız. Mehriban Ələkbərova yazıb ki, varlı ilə müqayisədə kasıbam, kasıbla müqayisədə varlı. Yəni, qızıl orta. Bugünümüzə şükür. Hə, nəhayət ki, şükür eləyən bir izləyicimiz də tapıldı. Varlı ilə müqayisədə kasıbam, hə, yəni orta yaşayır. Mehriban xanımın yaxşı pulları var. Yəni, orta bablar, Mehriban xanımdan borc almaq olar. Pullar için kim bibi, sir sifəti kim bibi? İbrahim Yev yazıb ki, siqareti atacaq qədər kasıbam. Ay, qardaş, siqareti pullular da atır axı. Siqareti təkcə kasıblar atmır ki, hətta kasıblar daha çox çəkir. Yəni, kasıblar elə bir şeydir ki, siqaret 5 mal, 15 mal dolanda çəkirlər. İndi bəziləri olur, ala bilmir deyə atır. Və nəhayət gəldi ən bomba şərhə. Şamxal Quluzadə yazıb ki, Şəmsi kişinin videosundakı otaq kimi kasıbam. Mən proizvostunu travma almışam axı. Görməyənlər o videonu axtaracaq. Yəni, iş adamına görə, çox belə pullu daydaya görə ev çox kasıb idi. Hətta tövsiyə edənlər var, deyirlər ki, o qədər pulum var, bir dənə otel tikdir özün üçün, özəl otel, nə bilim, bir dənə özün üçün villa tikdir. Gedib niyə cırcındır bir evdə şey edirsən? Nəysə, dəyərli dostlar, bu linkə tıqlayıb endirimdən alış-verişinizi mütləq eləyin. Videonun altında, aşağıda açıqlama bölməsində də linki yerləşdirmişəm, promokodu da yerləşdirmişəm. Fikirlərinizi mütləq şərh bölməsində yazın, videonu bəyənin, kanala abunə olub zəng butonunu açın ki, yeni videolar yüklənən kimi ilk sizin xəbəriniz olsun, özünüzə yaxşı baxın, hələlik kasıblar.